Caz severler, 13. Bakı Caz Festivali'nin 4. günündeyiz. Bugün daha bir maraqlı konsertimize təqdim olun. Söhbət Norveçin olan istedadlı caz kontrabas ifaçısı Magno Tormodsater'in rəhbəri etdiyi Avrasiya ansamblinin çıxışından gelir. Magno Tormodsater Norveçin Bergen şəhərindəndir və həmin ölkədə mövcud olan tanınmış bir bikmədə rəhbərlik edir və dünyada bir çox tanınmış caz müzikçilərlə əməkdaşlığı ilə Magno seçilir. Bugün isə o fərqli bir layihə bizə təqdim edir. Bu layihədə 7 ölkənin musiqiçiləri çıxış etməkdədir. Hal-hazırda improvizə edən piyanoçu Gürcüstandan da, həmçinin saksafon ifaçısı Rezo Keknadze də Gürcüstandan da, onu biz həm də Tbilisi konservatoriyasının rektoru kimi tanıyırıq. Truba ifaçısı, kontrabas ifaçısı və gitara ifaçısı isə Norveçdəndir. Skripka ifaçıları isə 3 ölkədəndir: Qazaxıstan, Ukrayna və Azərbaycandandılar. Zərb alətləri ifaçısı Cənubi Afrikadan, violonçel ifaçısı isə İngiltərədən. Thank you.
Söylər, Magna Termo Teatrın hazırladığı Avrasiya layihəsində cəmi bir kompozisiya var. Inventio adlı kompozisiya 5 hissədən ibarətdir. Simli alətlər yalnız notla yazılmış formada ifa edirlər, digər alətlər isə improvizələrini tamaşaçılara təqdim edirlər. Çox maraqlı bir stilistikada qurulmuş kompozisiyadır. Məsələn, sözü gedən kompozisiyanın birinci hissəsi daha aramlı templərlə müşahidə olunurdu. Isə sırf lav caz üzərində qurulmuşdu, yəni modal caz elementləri orada var idi. Amma buna rəğmən sanki kompozisiyada bir növ gərginlik də hökm sürürdü. Bu gərginlik artıq daha sürətli ritimlərlə müşahidə olunurdu. Və bu gərginlik drive-ı sürəti daha da dərinləşdirirdi. Üçüncü hissə isə gözənilməz caz rock keçidləri ilə yadda qaldı. Və hal-hazırda da improvizasiya edən gürcü piyanoçunun sözü vurğulamaq istərdim. Tamaşaçılar onun hər solosundan sonra alqışlayırdı. Həqiqətən də oxuşa ekspresiv bir improvizasiya tərzi var və sanki onun improvizasiyası bir süjet xəttini xatırladır. Əvvəli, kulminasiyası və sonluğu bir-birini tamamlamış olur. Gürcü saksafonçunu da vurğulamaq lazımdır. Ümumilikdə solo ifa edənlər hər birisi diqqəti cəlb edənlərdir. Digər hissələrdə də maraqlı məqamlar yaşanır və hal-hazırda kompozisiyanın 5-ci hissəsində bebop ritmləri üzərində həmin o gərgin dissonans notları biz müşahidə edə bilirik. Bütövlükdə bu 5 hissədən ibarət olan kompozisiya oluşa maraqlı ekspresiv və özünə məxsus spesifik bir layihədir. Bu layihəni dinləyənlər mənə nə gəlir ki, olduqca məmnundurlar. Thank you.
Əziz cəhətsevərlər, Magna Tarama Teatr ilə olan söhbətimizi sizə təqdim edəcəyik. Əsas itibarilə bizim bu konsertdə məqsədimiz tamaşaçılara klassik musiqidən idalanaraq onun bədii mahiyyətini saxlayıb yeni formatda təqdim etməkdən ibarətdir. Biz bu layihədə müxtəlif ölkələrdən musiqiçiləri toplayıb, həm klassik, həm də caz musiqini sintez edərək onu qeyri-adi formatda təqdim etdik. Janr müxtəlifliyinin çətinliyinə baxmayaraq, mənə elə gəlir ki, biz bunun öhdəsindən gələ bildik. Fikrimcə, biz bu qayda ilə çalışsaq, musiqimizdə yeni çalarlar aşkar edə bilərik. Və insanların bunu qəbul etməsi, düşünürəm ki, bizi çox şad edər. Bildiyim qədərilə siz ilk dəfədir ki, Bakıdasınız. Şəhərimiz sizə necə təsir bağışladı? Bu, Bakıya ilk gəlişimdir. Bakı gecələri sanki nağılvar idi. Azərbaycan, Gürcüstan, Norveç, Cənubi Afrikadan olan insanların bir məkanda araya gəlməsi bu həqiqətən də xoş təsir bağışlayır. Bu gözəl abuhava festivalın ümumi atmosferinə və səslənən musiqinin keyfiyyətinə də öz müsbət təsirini göstərir. Gözəl bağlarınız, ləziz mətbəxiniz, qonaqpərvər insanlarınız məni valeh etdi. Artıq üçüncü gündür ki, Bakıdayam. Hər şey gözəldir. Festival münasibəti ilə də sizi təbrik edirəm. Thank you. Salam Baku, salam Azərbaycan. Əziz dostlar, Magna Tarama Teatrın konsertində fəal iştirak edən musiqiçilərdən biri saksafonçu Gürcüstandan olan dostumuz və Tbilisi Konservatoriyasının rektoru Rezo Kiknadzədir. Rezo, Rezo, sizi Bakıda görməyə çox şadam. Bu maraqlı musiqidir. Burada cazın müxtəlif stilləri var. Sizin Magno ilə əməkdaşlığınız və festival barəsində fikirlərinizi bilmək istərdik. Vaşı muzika, vaşı telekom, etu музыка, как вы видите? Самое первое и большое спасибо Раину Султанову. İlk növbədə minnətdarlığımı Rain Sultanova bildirmək istəyirəm. Extraordinary musicant, но и очень çox peşəkar musiqiçi və əziz həmkardır. Это по его доброй воле и по его интересной. Onun ideyası sayəsində biz burada, bu məkanda toplaşmışıq. Musiqi isə kontrabasçımız Magne-dən gəlir. Magne bu ansambli yığıb və ona dəqiq ad verib. Avrasiya. Burada gördüyünüz kimi 11 musiqiçi var və arada zarafatla musiqiçilərin 20-dən çox ölkəni təmsil etdiyini deyirik. Çünki bəzi musiqiçilər iki ölkəni təmsil edirlər. Necə ki, mən həm Gürcüstan, həm də Almaniyanı təmsil edirəm. Burada Avropa və Asiya musiqi düşüncələrinin sintezi baş verdi. Bu yəqin ki, sizin Bakıya ilk səfəriniz deyil. Bəli, bu artıq üçüncü səfərimdir. Xoş təsirlə ayrıldığım son səfərim 2 il əvvəl olmuşdu. Salman Qəmbərovun da ansambli Avrasiya ansambli idi. Mark Toker basta, Klaus Kugel alman zərbçisi və mən saksafonda. Biz köhnə və eksentrik səssiz gürcü filminə elə səhnədəcə musiqi ifa edirdik. Mən xatırladım o konserti. Beynəlxalq Muğam Mərkəzində baş tutmuşdu. Bəli, çox gözəl zalda gözəl musiqi ifa olundu. Siz səhnədə kinoya baxıb elə yerindəcə musiqi bəstələyirdiniz. Bu da cazdan gələn musiqiçilər idi. Amma bugün səhnədə olan musiqiçilərlə müqayisədə daha çox barokko stilinə yaxın idilər. Şadam ki, cazın bu qədər çox maraqlı tamaşaçıları var. Həm də çox şadam ki,
caz o qədər inkişaf edib ki, köhnə dövrün klassik musiqi ifaçıları özünü bu musiqidə tapa bilirlər. İndi isə musiqidən kənar sual. Bakı sizə necə təsir bağışladı? Artıq aeroportdan şəhərə daxil olanda heyrətamiz təəssüratlar içində olursan. Məsələn, götürək bu otelin içindəki gözəl zalı. Keçmiş ittifaq ölkələri arasında müqayisə etsək, belə zala malik az otel tapa bilərsən. Artıq üçüncü dəfədə gəlirəm, amma düşünürəm ki, hər şey irəlidədir. Salam Baku, salam Azərbaycan.